Saatlarımız 22-ni göstərir. Deməli, Real TV-də ilkin xəbərin vaxtıdır. Qarşılaşdığı problemə çıxış yolu tapmayıb, bizə ümid bağlayanlar, ekrana yaxın əyləşin. Bugün də olduqca maraqlı və dinamik bir efir izləyəcəksiniz. Odur ki, yaxın dəqiqələr ərzində eşidib görəcəklərinizə qısaca nəzər salaq. 4 yaşlı uşağın ölümünə səbəb kimi cips yeməyi göstərildi. Məsələnin əslini öyrənmişik. Goranboy Tərtər magistral yolunun iki müxtəlif hissəsində yol nəqliyyat hadisəsi baş verdi. Ölən və yaralananlar var. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi paytaxta fəaliyyət göstərən restoranlardan birində reyd keçirdi. Monitoring zamanı onlarla nöqsan aşkarlandı. Gəncədə isə güllələnmə hadisəsi baş verdi. Hadisə nəticəsində 26 yaşlı gənc öldü. Binə qəsəbəsində minlərlə sakinin yaşadığı ərazi su üzünə həsrət qaldı. Odla su arasında qalanların səsinə səs verən tapılacaqmı? İlkin xəbərə sona kimi baxsaz, bundan da xəbər tutacaqsınız. Beləliklə, başladıq. Bugün Qaradağ rayonu Qobustan qəsəbəsində 4 yaşlı uşağın çips yiyərək ölməsi ilə bağlı məlumatlar yayılıb. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və təbib bu barədə birgə məlumat yayıb. 4 yaşlı Turqut Cavadzadənin qəfil ölməsi ilə bağlı məlumat sosial şəbəkə platformalarında və bir sıra media subyektlərində qısa zamanda yayıldı. Az yaşlının ölümünə səbəb olaraq çips yiyərək zəhərlənməsi göstərilir. İlkin məlumatlara əsasən onun səhhəti 8 iyun tarixində Qaradağ rayonu Qobustan qəsəbəsi yeni yaşayış massivində ailəsi ilə birgə yaşadığı evdə pisləşib. Hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsi olub-olmaması ilə bağlı dərhal müvafiq qurumlar tərəfindən araşdırmalara başlandı. Araşdırmaların nəticəsinə əsasən Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və təbib birgə məlumat yaydı. Bildirildi ki, 2020-ci il təvəllüdlü Turqut Cavadzadə 8 iyun 2024-cü il tarixində şiddətli ağrılarla əvvəlcə Qaradağ Tibb Mərkəzinə aparılıb. Müayinə aparılaraq ona qarın nahiyəsinin dəqiqləşdirilməmiş ağrısı diaqnozu qoyulub. Az yaşlı iyunun 9-unda gecə saat 01:25 radələrində Respublika Pediatriya Mərkəzinin nəzdində olan Yasamal Uşaq Kliniki Xəstəxanasının təcili tibbi yardım şöbəsinə yerləşdirilib. Ona ürək ritminin dəqiqləşdirilməmiş pozğunluğu, paroksizmal taxikardiya, ürək çatışmazlığı, dekompensasiya olunmuş metabolik asitoz diaqnozları təyin edilib. Həkimlərin səylərinə baxmayaraq 03:40 radələrində 4 yaşlı Turqut Cavadzadə vəfat edib. Birgə məlumatda həmçinin qeyd edilib ki, mərhumun valideynləri ailənin 3 uşağının hər birinin həmin çips məhsulunu qəbul etdiyini, lakin digər 2 az yaşlının səhhətində heç bir problem müşahidə olunmadığını bildirib. Növbəti bədbəxt hadisə Goranboy rayonunda, daha dəqiqliklə desək, rayonun Xanqərvənd və Rəhimli kəndlərində baş verib. Goranboy Tərtər magistral yolunun iki müxtəlif hissəsində yol nəqliyyat hadisəsi yaşanıb. Nəticədə bir nəfər ölüb, 5 nəfər yaralanıb. Goranboy rayonunun iki müxtəlif hissəsində yol nəqliyyat hadisəsi baş verib. Onlardan biri Goranboy Tərtər magistral yolunun rayonun Xanqərvən kəndindən keçən hissəsində qeydə alınıb. Təəssüf ki, hadisə ölümlə nəticələnib. Hərəkətdə olan Mercedes markalı minik avtomobili idarə etməni itirərək yol kənarındakı işıq dirəyinə çırpılıb. Ağır qəza nəticəsində sürücü 39 yaşlı Əhməd Seyidov hadisə yerindəcə keçinib. Digər avtoqəza Goranboy Tərtər magistral yolunun rayonun Rəhimli kəndindən keçən hissəsində baş verib. Hyundai markalı minik avtomobili ilə Ford markalı yük maşını toqquşub. Xoşbəxtlikdən ölüm halı yaşanmasa da, qəza zamanı 5 nəfər müxtəlif dərəcəli xəsarət alıb. Yaralılar qısa zamanda Goranboy rayon mərkəzi xəstəxanasına hospitalizasiya edilib. Qəzada xəsarət alanlar Hyundai markalı minik avtomobilinin sürücüsü 1987-ci il təvəllüdlü Cəsarət Həsənov, 1984-cü il təvəllüdlü Leyla Əzizova, 1993-cü il təvəllüdlü Orxan Məmmədov, 1965-ci il təvəllüdlü Mirvari Məmmədova və 2021-ci il təvəllüdlü Rəvan Məmmədovun müalicəsi stasionar qaydada davam etdirilir.
Bugün Goranboy ərazisində müxtəlif xəsarətlərlə avtoqəza olub, müxtəlif xəsarətlərlə xəstəxanaya daxil olublar. 5 nəfər, biri uşaqdır, 2 nəfərin başında, üzündə tikişlər qoyulubdur. Qalan obrilərdə ilkin tibbi yardım göstərilib. Hal-hazırda müalicələr davam elətdirilir. Bir nəfər də Gəncəyə, Abbasiyyətlərdən xəstəxanaya KT müayənəsinə göndərildi. Həyatlar üçün heç bir təhlükə yoxdur. Hazırda hər iki faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırmalar aparılır. Davam edirik. Bugün Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən paytaxtın Nərmanov rayonunda yerləşən restoranlardan birində reyd keçirilib. Monitoring zamanı obyektdə saxta spirtli içkilərin satıldığı məlum olub. Qida Təhlükəsizliyi Agentliyi ölkədə qida təhlükəsizliyinin təmin edilməsi və əhalinin sağlamlığının qorunması istiqamətində monitorinqlərini davam etdirir. Həyata keçirilən monitorinqlər çərçivəsində agentli əməkdaşları tərəfindən keçirilən plandan kənar yoxlama zamanı Nərmanov rayonu Əhməd Rəcəbli küçəsində yerləşən İctimai yaşı müəssisəsində bir sıra uyğunsuzluqlar aşkarlanıb. Belə ki, sözügedən obyektdə saxta spirtli içkilərin satıldığı məlum olub, aşkar olunmuş faktla bağlı məlumatlar hüquq mühafizə orqanlarına təqdim edilib. Eyni zamanda, müayinələrin aparılması üçün məhsullardan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim edilib. Belə ki, sözügedən müəssisədə müxtəlif əmtəə nişanını saxtalaşdırma əlaməti olan içkilər aşkar edilmişdir. Misal kimi bəzilərini göstərə bilərik. Bu viski məhsulun üzərində arxa hissəsində lot kodla aşağı hissəsindəki lot kod uyğun gəlmir. Orijinallarda isə bu lot kod hər birində uyğun gəlməlidir. Daha sonra digər məhsulda, tequila əmtəə nişanlı məhsulda burada arxa hissəsində burada çatlar, qırıqlar olduğu müəyyən edilmişdir və bu qustar üsulu ilə bərkidildiyinin bir nəticəsidir. Müəyyən edilmişdir ki, bu daha sonra qapaq açılmışdır, yenidən qustar üsulu ilə bağlanmışdır. Sözügedən məhsulların üzərində heç birinin Azərbaycan dilində etiket məlumatları olmadığı müşahidə olunmuşdur. Eyni zamanda agentlik əməkdaşları tərəfindən həmin ictimai yaşə müəssisəsinin istehsal sahəsində də bir sıra uyğunsuzluqlar aşkarlanıb. Belə ki, saatların hazırlanma sahəsindən ətin emalı eyni sahədə həyata keçirilir. Eyni zamanda kondisionerdən axıdılan tulantı sularının qida məhsullarının yuyulması üçün nəzərdə tutulmuş yuma çanağında axıdıldığı müəyyən edilmişdir. Ət məhsullarının defrostasiyası üçün sahə ayrılmamışdır. Kebabların hazırlanmasının sahəsində tabağın tamlığı pozulmuşdur. Soyuducuda qatıq məhsullarının və digər qida məhsullarının üzərində qanunvericiyə uyğun olaraq markalanma həyata keçirilməmiş. Soyuducuların rəflərində korroziya əlamətləri aşkar edilmişdir. Ambar sahəsində eyni zamanda döşəmə və divarın tamlığı pozulmuş. Ambar sahəsində rəflər asan yuyulub təmizlənə bilən materiala üzlənməmişdir. Qeyd edək ki, agentlik bundan sonra da nəzarət tədbirlərini davam etdirəcək. İlkin xəbərə baxırsınız. Bu yerdə sizdə qaynar xəttimiz olan 055-510-0202 nömrəsini xatırladım. Sosial problemləriniz, həmçinin qarşılaşdığınız yanğın, qəza, qətil hadisələri ilə bağlı günün 24 saatı bizə məlumat verin. Problemlərinizi operativ şəkildə işıqlandırıb, onun həllinə nail olmağa çalışacağıq. Amma bir faktı da unutmayın ki, bizim operativliyimiz məhz siz tamaşaçılardan asıldı. Onu da deyim ki, biz problemi göstərməklə qalmırıq. Ya yerində, ya da qısa zamanda nəticəni də siz tamaşaçılara təqdim edirik. İsti yay aylarının gəlməsi Bakı və ətraf ərazilərdə hələ də hökm sürən içməli su problemini yenidən gündəmə gətirib. Xəzər rayonu Binə qəsəbəsi yeni masiv adlanan ərazidə yaşayan minlərlə sakin isti yay ayları gələn kimi içməli su sarıdan əziyyət çəkir. Masivləri yeni olsa da su problemi sakinlərin qaysaq bağlayan köhnə dərdidir. Bu istidə şirin su axtarışında qalanlar ilkin xəbərə danışıb. Ətraflı reportajı izləyək. Bizə su versinlər. Yəni körpə uşağımız var, evdə mənim xəstə uşağım var. Heç ona şorsu bədəninə vura bilmək olmaz da. Qalmışı oduna su arasında. Belə gedirik, od yandırır, belə gedirik suda boğulmaq istəyir, boğula bilmir. Şambu dövrülür. İstifadə edədiyimiz su gedir şamboya, şambodan süzülür quyuya, quyudan təzən istifadə edirik biz özümüz üçün.
İndi bunu buxun da gör hara itkiyə getmir. Gör nə qədər biz qanunatla iş görürük. Odla su arasında qalaraq çıxılmaz vəziyyətlərindən giləylənənlər Xəzər rayonu Binə qəsəbəsi yeni yaşayış massivində yaşayan sakinlərdir. Massiv 2009-cu ildə salınıb və minlərlə ailə yaşayır. Günü-gündən də genişlənir, əhalisinin sayı isə durmadan artır. Çoxalan həm də susuzluqdan çarə arayan insanların sayıdır. Onlar çıxış yolunu bulaqlardan su daşımaq, quyulardan istifadə etməkdə görsələr də artıq bu haldan bezara gəldiklərini deyirlər. Təsəvvür edin, buradakı sakinlər sudan o qədər əziyyət çəkirlər ki, massivdəki kanalizasiya sisteminin olmamağına şükür edə bilirlər. Bircə su ilə təmin olunaq, qalan hər problemə dözərik deyirlər, elə kanalizasiyanın yoxluğuna da. Ünvanda kanalizasiya əvəzi isə hər evə məxsus şambo var. Sakinlərin sözlərinə görə şambolardakı çirkab sular sızaraq suyundan istifadə etdikləri quyulara tökülür. Belə sudan istifadə isə xəstəliklərə səbəb olur. Malından, canından olan şikayətçilər artıq bu məsələyə bir dəfəlik çözüm axtarırlar. Biz işdən gəlirik hal-hazırda, ailəmizə, uşağımıza vaxt ayırmaqdan gedirik, bacıqlarımızı götürürük. Bizdən bir 2-3 kilometr aralıqda, Allah rəhmət eləsin, şəhidlərimizi gedib şəhid bulağına su gətiririk. Ki, onu evə gətirib çıxarına qədər də olan olur bizə, yoruluruq. Onun üçün də biz özümüz qüvvədən düşürük, narahat oluruq ki, uşağımızı salamat saxlaya bilək. O da ki, quyu suyudur, kanalizasiyaya gedir, süzülür, səhər oradan yenə gəlib, yenə həmin vəziyyətə gəlib çıxırıq. Bunlar çirkab su olur. Bir ton suya 5 manat, 8 manat pul veririk. O da 10 gün, 8 gün gedir ya gedmir. Belə bir vəziyyətdə yaşayırıq. Biz su istəyirik, suyumuz olsun. O su kimi bizdə ailəmizin içində üzü ağ gedir, paç olaq, yəni, su paçıq deməkdir. Qadınlar bizi döyür ki, maşın xarab oldu. Şor sudu işlədirsən, 2 aydan bir vindi dəyişirik. Belə şeylərdir, yəni problem çoxdur. Hansını danışaq? Duzlu quyu suyundan istifadə məişət əşyaları kimi insanların sağlamlığına da təsirsiz ötüşmür. Həmçinin ərazidəki yaşıllıqlar da şor suyun təsirindən tamamilə məhv olur. Çox əziyyət çəkirəm. Evdə nəvə, özüm yaşlı adam. Su tapmayanda necə olar? Təsəvvürünüzə gətirin. Susuz insan yaşaya bilər? Yox. İçmək üçün, yunmaq üçün, təmizlək üçün hər bir şey işlənən sudur. Çimmə bilmirik vaxtında. Ən vacibi budur. Uşaqlar da həmçinin məktəbə gedirlər. Onlar təmiz olmalıdır, paltarlarını yumaq lazımdır. O, qabları çətinliklə, qabları çətinliklə. Valla akanonla, krantı polunu açmırıq. Şor da olsa qutaracaq, neyniyərik nə var? Yoldaşlarımıza yalvara-yalvara qalmışıq da ki, su gətirsinlər bizə. Burada su yoxdur deyə məcbur olar hardansa gitsin qablarla, nə bilim ya arabalarla, maşınla su gətirirlər də. Yəni çox çətindir. Həm yol onlar işə gedirlər, axşam gəlirlər su gətirməklə. Valla günümüzün çoxu da su daşımaqla keçir. İçi qumlu, duz, quyudan gələn su nətər olur, duzlu, heç ağza vurmaq olmur heç, həm də qumun içində. Bizə dənizə gedib gəlirsiniz, yunursunuz o dəqiqə. Biz ancaq hələ bir dəniz suyu ilə yunuruq. Sakinlər deyir ki, massivin yaxınlığından su xətti keçir. Qonşu küçələr içməli su infrastrukturu ilə təmin olunublar. Yəni, massivə su çəkmək o qədər də gəliz məsələ deyil. Hətta aidiyyəti qurum tərəfindən əraziyə baxış keçirilib, ölçmə işləri də aparılıb. Lakin hələ ki, su çəkilmir. Elə bununla bağlı biz də aidiyyəti üzrə Dövlət Su Ehtiyatları Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, sözü gedən ünvanda yaxın gələcəkdə içməli su və kanalizasiya infrastrukturu ilə təchizat aparılacaq. Bu günləri Binə qəsəbəsinin təxminən 3-də 1-ində mərkəzləşdirilmiş su infrastrukturu mövcuddur. Amma orada tullantı su infrastrukturu ümumiyyətlə mövcud deyil. Və gələcəkdə master plan əsasən Binə qəsəbəsində o cümlədən adı keçən ərazidə həm içməli su, həm də tullantı su infrastrukturunun yaradılması planlaşdırılır ki, bu da dövlət investisiyaları hesabına mərhələlərlə icra olunan layihələr çərçivəsində həyata keçiriləcəkdir. Cavab ümidvericidir. Yəqin ki, su deyərkən az qala od tutan Xəzər rayonu Binə qəsəbəsi yeni massiv sakinlərinin şirin su istəkləri tezliklə gerçəyə çevrilər. Və sonda Gəncədə iş yoldaşları arasında yaranan mübahisə ölümlə nəticələnib. Hadisənin baş verdiyi VAZ-2106 markalı avtomobildə 1998-ci il təvəllüdlü Mehrac Əsədov ölüb.
Gəncədə güllələnmə hadisəsi baş verib. Hadisə iyunun 10-da şəhərin çıxışında qeydə alınıb. İlkin məlumatlara əsasən güllələnmə VAZ-2106 markalı mini maşınında baş verib. Avtomobilin salonunda əyləşən bir nəfər sükan arxasında olan şəxsə atəş açıb. Xəsarət alan sürücü idarəetməni itirib və avtomobil yoldan çıxaraq aşıb. Nəticədə Samux rayon sakini 1998-ci il təvəllüdlü Mehraj Əsədov ölüb. Şəxsin odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə saat 15 radələrində Gəncə şəhər prokurorluğuna məlumat daxil olub. İyunun 10-da saat 15 radələrində bir nəfər şəxsin odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Gəncə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarda 1994-cü il təvəllüdlü Zahid Sarıyevin aralarında yaranmış mübahisə zamanı şəhər avtovağzalının qarşısında iş yoldaşı 1998-ci il təvəllüdlü Mehraj Əsədova odlu silahdan atəş açaraq onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Hazırda faktla bağlı ibtidai istintaq aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şəxs Zahid Sarıyev hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Bu, sizə bugünə təqdim edəcəyim sonuncu reportaj idi. Bugünlük bizə ayrılan vaxt burada başa çatdım. Unutmayın ki, problemlər hər zaman var. Onlardan çıxış yolunu isə biz göstəririk. Verişimizin təkrarı növbəti gün saat 13:30-da olacaq. Sizinlə mən idim, İlkin Abbas. Salamat qalın.